qabdan, çöldən. Bax, axsaq qab, bir söz demirəm. Bax, bunu sizlə bir yerdə saydıq. Qıraq adamdan saymadıq ki, burada nə yazılıb? Yazılıb Şəhsənov Ramil 63 səs, Hüseyni Şəfayət, Şərafət 12 səs, nəysə də 63 səs yazılıb. Siz protokola niyə 207 yazırsınız? Ucarda yeni Azərbaycan Partiyasının namizədinin lehinə seçki saxtakarlığı edilib. Kanal 13-ə bu barədə video göndərən Ucar sakinin sözlərinə görə bütün məntəqələrdə yapın namizədi Həsənov Ramilin xeyrinə qutulara topa bültenlər atılıb və ya protokollara şişirdilmiş rəqəmlər yazılıb. Çöldən. Bax, axsaq qal, bir söz demirəm. Bax, bunu sizlə bir yerdə saydıq. Qıraq adamdan saymadıq ki, burada nə yazılıb? Yazılıb Şəhsənov Ramil 63 səs, Hüseyni Şəfayət, Şərafət 12 səs, nəysə də 63 səs yazılıb. Siz protokola niyə 207 yazırsınız? Əbildə də neçə səs idi? Əbildə. Onun dəxil nədir? İstəyir əbildə bir səs olsun. Fərqi nədir ki? Məsələ, nə maraqlandırır burada? Mən maraqlandıran odur ki, 63-ü 207 eləmişsiniz. Hərəsini 3-ə vurmuşsunuz, 4-ə vurmuşsunuz, nə eləmişsiniz? Hesabat biraz çıxıq. Neyinsiz ki, onu da orada vurursunuz, 5-ə vurursunuz. Siz niyə hesabat elə çıxır? 897 səs seçicidən. Ümumidir o. Ümumi. 145 sakin gəlib səs veribdir. Onun da... Siz göstərmişsiniz ki, 404-ü səs verib. 404 nəfər gəlib səs verib. Amma 404 nəfər gəlib səs verməyibdir. Burada hamısında qeyd eləmişik. Saymışıq sizdən bir yerdə. Bilirəm, şəkil nəçəlmişik. Yaxşı, burada niyə belə olur? Yaxşı eləmişsin, mən nə deyirəm? Mən deyirəm, yəni protokol belə olacaq. Götürürsünüz, gelin, indi gelin, nə deyəsiniz, deyin. Dayı, belə nədir? Saxta verirsiniz. Sizdən yuxarıda adam kimdir ki? Saxta bizə... Buranın sədri sizsiniz.